Kəlbəcər ictimaiyyəti də Başubel faciəsinin 29-cu il dönümünü anıb. Ermənilərin xalqımıza qarşı törətdiyi amansız hərbi cinayətlərdən biri olan Başubelin sakinlərinə amansız işgəncələr verildiyi, qaçaq həyatı yaşayanların min bir zillətlə sağ qalmaq üçün mübarizə apardığı vurğulanıb. Başubelin işğal zamanı erməni quldurları tərəfindən 27 nəfər dinç və silahlı sakin güllənələrək qətlə yetirilib. Dəlidağın ətəyində yerləşən kəndin sakinləri yalnız milli mənsubiyyətinə, azərbaycanlı olduqlarına görə işgəncələrə məruz qalıblar. Tədbirdə xüsusi olaraq vurğulanıb ki, Prezident İlham Əliyev daim beynəlxalq kürsülərdə çıxışı zamanı diqqəti erməni soyqırımına və vəhşiliyinə yönəldir. Bunun nəticəsidir ki, bu günlərdə ABŞ Dövləti Departamentinin yaydığı hesabatda Ermənistan Başubeldə törətdiklərinə görə ittiham olunur. Tədbirdə Başubel faciəsinə əsr olunan filmdə nümayiş olunub. İmkan vermedi ki, orada cemaat tələf. Onlar böyük bir büyünün üstümüze hücum elədilər. Biz dört çahada mövqey tutmuşduq. Çahaları ateşe tuttular. Çahaları ateşe tutan zaman orada benim küçük kızım yanımdaydı, güllə yarası aldı. Yoldaşım Ələskərov və Sərmayə hər iki qolundan güllə yarası aldı. 12 nəfərimizi orada şəhid elədilər. 14 nəfərimizi də əsir apardılar. Albaş komandamızın, müzəffər ordumuzun sayəsində ora azaddır.